Ağstafa rayonunda Keşikçi Dağ Dövlət Tarix Mədəniyyət Qoruğuna gedən yeni avtomobil yolunun inşasına start verilib. Qoruğa gedən yeni avtomobil yolu başlanğıcını yerli əhəmiyyətli Ağstafa Poylu Gürcüstan Respublikası ilə Dövlət Sərhədi Avtomobil yolunun 38-ci kilometrliyindən götürür. İkinci texniki dərəcəyə uyğun olaraq inşa edilən avtomobil yolunun uzunluğu 32 kilometr təşkil edir. Layihə çərçivəsində yolun torpaq yatağının eni 15 metr, asfalt beton örtüyünün eni isə 9 metrdir. Hazırda yeni yol boyu yararsız qrund qazılaraq çıxarılır, əvəzinə yararlı çınqıl materialı tökülərək çipləşdirmə işləri aparılır. Bundan başqa yolun relyefdən aşağı olan hissəsində torpaq yatağının qaldırılması üçün də işlər görülür. Bu işlərə paralel olaraq yolun altından suların ötürülməsi üçün yeni su ötürücü borular quraşdırılması, həmçinin digər süni quruqların inşası da icra olunur. Layihənin sonuncu mərhələsində avtobus dayanacaqlarının inşası, avtonəqliyyat vasitələrinin normal hərəkətini təmin etmək məqsədi ilə yol nişanı, kilometr göstəricisi və məlumat verici lövhələrin, həmçinin siqnal dirəklərinin quraşdırılması işlərinin aparılması da nəzərdə tutulur. Təxminən 6-cı əsrə aid edilən Keşikçi Dağ Dövlət Tarix Mədəniyyət Qoruğunun turizm əhəmiyyəti nəzərə alınaraq və turistlərin bu abidəni ziyarət etməsini asanlaşdırmaq üçün inşa edilən yeni avtomobil yolu regionun potensial imkanlarının genişləndirilməsi və turizmin inkişafı baxımından önəmli rola malikdir. Layihənin reallaşması yeni turizm marşrutlarının yaranmasına da şərait yaradacaq. Bütün işlər texnoloji ardıcıllığa uyğun olaraq yüksək keyfiyyətlə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin rəhbərliyinin nəzarəti altında aparılır. İşlərin nəzərdə tutulmuş müddət ərzində icra olunaraq yekunlaşdırılması üçün tikinti sahəsinə kifayət qədər qüvvə cəlb olunub.